Karantin dövründə kafe və restoranlarda işçi heyəti və istehlakçılar tərəfindən xüsusi davranış qaydalarına əməl edilməlidir. Qida Təhlükəsizliyi Agentliyindən verilən məlumata görə, açıq havada fəaliyyət göstərən kafe və restoranlarda müştəri qəbulu qüvvədə olan norma və qaydalardan 2 dəfə az olmalı və müvafiq olaraq hər adam başına müəyyən edilən sahə 2 qat artırılmalıdır. Qida qəbulu zallarında oturacaqların ara məsafəsi eyni masa arxasında 1 metrdən, masalar arası məsafə isə 2 metrdən az olmamalıdır. Xəstəliyə yoluxma riskini azaltmaq üçün ictimai yerlərdə ortaq istifadə edilən səthlərin mütəmadi təmizlənməsi və dezinfeksiya edilməsi zəruridir. Təmizlik dezinfeksiya işləri iş saatı ərzində əsasən işlək sahələrdə, iş saatindən sonra isə bütün sahələrdə həyata keçirməlidir. İşçi heyət qoruyucu vasitələrlə və dezinfeksiya edici məhlulla təmin olunmalıdır. Bu dövrdə müəssisələrə daxil olarkən hər bir müştəri tibbi maskadan istifadə etməlidir. Əgər tibbi maska yoxsa, onlar yerindəcə maska ilə təmin edilməlidir. Həmçinin hər bir masada dezinfeksiya edici məhlul olması təmin edilməklə mütəmadi olaraq da təmizlik dezinfeksiya işləri həyata keçirilməlidir.